Xankəndi xəlfəli tursu torpaq yolundan istifadə edilməklə Ermənistan Respublikasından hərbi ləvazimatların, silah-sursatın və şəxsi heyətin Rusiya sülməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının həyata keçirilməsi barədə operativ məlumatlarda daxil olub. Bu barədə İTV-yə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Martın 5-də səhər saatlarına daxil olmuş məlumatların yoxlanması məqsədi ilə qanunsuz hərbi daşımalar həyata keçirən nəqliyyat vasitələri Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanlanaraq yoxlanmasına cəhd göstərilib. Qarşı tərəfdən atəş açılıb baş vermiş. Atışma nəticəsində hər iki tərəfdən həlak olan və yaralananlar var. Azərbaycan tərəfi Rusiya sülh məramlı kontingentinin komandanlığının diqqətinə çatdırır ki, üçtərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi gec şərsiz və tam təmin edilməlidir. Bildiririk ki, Qarabağ iqtisadi rayonu ilə Ermənistan Respublikası arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi-Laçın yoludur. Rusiya sülh məramlı kontingentinin komandanlığına bir daha xatırladırıq ki, başqa marşrutlar üzrə hərbi və digər təyinatlı daşımaların həyata keçirilməsinə qəti surətdə yol verilməzdi. Xatırladırıq ki, Ermənistandan Qarabağ iqtisadi rayonuna silah sursa, digər hərbi təchizat, o cümlədən minalar yanacaq və canlı qüvvənin daşınması faqları bundan əvvəldə müəyyən olunmuşdu. Qeyd olunma, məsrut üzrə minaların daşınması ilə əlaqədar Azərbaycan tərəfi dəfələrlə beynəlxalq ictimaiyyəti xəbərdar etmişdi. Əlavə olaraq bildirilir ki, 2022-ci ildə Türkiyə-Rusiya birgə monitorinq mərkəzi nümayəndələrinin Ermənistan tərəfindən bastırılan və sonradan aşkar edilən minalara baxış üçün əraziyə səfərləri təşkil edilmişdi. Bu gün baş vermiş insident bir Azərbaycan tərəfindən Laçın xankəndi yolunun üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılmasının zəruri olduğunu göstərir. Ermənistan yenə də Azərbaycanın Qarabağ İqtisadi rayonuna hərbi daşımaları həyata keçirməsi faktı bu ölkənin Azərbaycana qarşı davam edən təcavüzü və terror siyasətidir. Törədilmiş təxribata görə bütün məsuliyyət Ermənistan hərbi siyasət rəhbərliyinin üzərinə düşür.